Salam, hər vaxtınız xeyir. Dadlı Duzlu kanalına xoş gəlmisiniz. Bugün biz tabaka bişiririk. Tabaka üçün bizə lazımdır. Bir ədəd çolpa, kartof, duz, amma iri duz lazımdır, xörək duzu. Qırmızı istiyot, qara istiyot lazımdır. Mən ilk öncə çolpamızın hazırlanmasına başlayıram. Mən çolpanı tən ortadan yarmışam, sinə hissəsini göründüyü kimi tən ortadan yarıb ayırırsınız. Duzumu tökürəm. Bunu siz bir gün öncədən də edə bilərsiniz. İndi isə keçək tabakamızın qızardılmasına. Xanımlar, istifadə elədiyim tava sırf tabaka bişirmək üçün istifadə olunan tavadır. İndi isə keçək çolpamızın qızardılmasına. Gördüyünüz kimi tabakanın bir ucu düşdü. İndi bunu biz çevirək. İndi isə tabakamızın kartoflarını qızardırıq. Buyurun, tabakamız hazırdır. Nuş olsun. Kanalıma abunə olmağı və videoları bəyənməyi unutmayın. Gələn videolarda görüşənə dək.